Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Mən sizə hazırda çox gözəl bir mənzərəni göstərmək istəyirəm. Deməli, biz Tovuz rayonunun Muncuqlu kəndində bir istirahət mərkəzinə gəlmişik. Bura çox gözəldir. Düzdür, gözəldir. Azərbaycanın digər bölgələri kimi burada çox bahadır. Stolun birini öncə un kiseliyim, yəni biləsiz. Birdən gözəlliyini deyərsiz, gələrsiz, amma bilin, qiymətini də bilin. Deməli, burada bir stolun biri 30 manatdır. Biz iki stol götürmüşük. İnandırım ki, sizi bitəri razı saldıq. Yəni, iki stola 60 manat deyir. Yəni, boş stol. Boş stol, yəni, nə bilim, yəni, əslində karantində bu şeylərə diqqət olunmalıdır, bu şeylərə nəzarət olunmalıdır. Siz evdə uşaqla qalmaq olmur. İstər kənd olsun, istər bina evləri olsun. Biz, məsələn, uşaqları götürüb gəlmək istəyirik. İndi hərə öz, məsələn, imkanı yoxdursa, evdən nəsə götürüb gəlmək üçün düşünün ki, bir stola 30 manat verəcəksiniz oturmaq üçün. Səhərdən axşama kimi. Çox bahadır. Biz iki stol götürmüşük, əslində 60 manat verməliyik. Ancaq bitəri razılaşdıq. Yəni, karantində bu şeylərə diqqət olunmalı. Amma gözəlliyinə qalanda çox gözəl yerlərdir, çox gözəl. Biz Mirzələr nəsli ilə gəlmişik, küçəmizlə gəlmişik. Çox gözəl yerlərdir, çox bəyəndim mən buraları. Birinci dəfə gəlmişəm. Fındıqlıya gəlmişdim, ancaq Muncuqluya gəlməmişəm. Deməli, Tovuz rayonunun Muncuqlu kəndindəyik. Qaynatam kebab çəkir. İkinci stolun altında idi. İki vermişlər, ben onu. Çıxacaq olmalı dayınaz kətməli. Yağı ayrı çəkmək. A, çıxacağın təki pomidorla çıxsın. Çıxacaq, pomidora çıxacaq deyirsən sən. Arif müəllim salatın tez hazırlansın deyə birinci salata hazırlayır. Arif müəllim, qolunuz güclü olsun. Sağ olun, çox sağ olun. Ömrünüz uzun olsun. Həmişə bizimlə olun. Sağ olun, qızım, sağ olun. Allah can sağlığı versin. Eşik günümüz benim. Amin, amin inşallah. Hamısı birbirine mehriban olsun, şirin olsun. Amin, amin. Ocaklarınız hemşe şey bereketli olsun. Amin. Sağ ol. Sağ olun. Sağ olun, millet sağ olun. Sağ olun. Samavarımız da kaynıyor. Kimin yüreğinden geçirse gelip biz yine samavar çay içebilir. Bilirim ki YouTube kanalımın Tovuz cemaati de var YouTube kanalımda. Şemkir de var, Tovuz da var, Gəncə de var. Hər biri mən abunəçilərimdir. Kim yaxındırsa gəlib qonaq ola bilər. Yəni, stol da tutmuşuq rahat. Düzdür, qarpızın gübrəli vaxtıdır, amma qohumlar qarpız da alıblar. Sok da alıblar. Çox, çox sərin hava var, çox qəşəng hava var. Mülayim bir hava var. Biz deyirdik, indi bura çox soyuq olacaq, amma qəşəngdir. Düzdür, kənd çox istidir. Kənd istidir, amma bura qəşəngdir. Birazdan sizə hələ yeni düşmüşük. Ona görə hələ, necə deyərlər, qırışığımız açılmayıb. Yeni düşmüşük. Birazdan yiyib içək. Saz çalanlar gələcəklər. İnsanları əyləndirmək üçün burada ümumiyyətlə daim deyir, gəlirlər. Ondan sonra sizin için onları da çekip göstereceğim. Thank you.
yemeğidir. Şu pulunu verirden al. YouTube'a koyacağım. Ne güzel görünürsen. Ceyran balasına okşayırsan. Şimdi hem Ceyran kaynatandı. Çok sağ ol, canın sağ olsun. Allah həmişə sizi belə gününüz olsun. Yeməkdən, içməkdən, keyfdən. Gəl, gəl, gəl. Ay, sağ ol. Sağ ol olsun, Bəxtiyar müəllim gələr, gələr. Gətirəm gələr, sana sağ ol. Gəl, gəl, gəl. Yaşın zamanı koydun, onun işleri getirin. Kulağı çək. Görən yumuşaq mı koyundu? Getir, ne güzel, kuzu. Yup yumuşaqdı. Gayrı, gel, iki de. Birini alayım, yiyin. Al, iki yürek. Bakın, işleri getirin. Çok kaynağı. Kohumlar yiyip içip oynayırlar. Gel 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 g
günden beri halk perişan bunlara. Bu razım bir şeker. Ele gün ele düşmez abala. Ağzını sıkıntı. Yaşa. Yaşa marmar. Dertilmedin ağ istedi. Dertilmedin sandı maraz. Dertilmedin sandı maraz. Aşağına. Yerin ya yalman içeri yazın yazın. Dertilmedin sandı maraz. Ben seni görenden de. Çok danışar ama bu oynamak neymişti. Halım perişan mı? Oynayarak bir şambur dumbur. Ne bilir, şeşteye dermandı maral. Açılıfdı koyunun içi, bağı gülüstandı maral. Dert bilmez, nağız dedi. Dert bilen insandı maral. Ben seni görenden beri olmuşam heyran sana ben. Gel eyleş meclisimde, eyleyim döyran sana ben. Bir geceli otağında oluydum mehman sana ben. Bu gözlerim sana kalmaz, bir şarkı döyrandı maral. Gözeller hasından gözler, sizlerin balgınlarım, sular sular hasından gözler, kabiliyetler fethalım, ata anasından gözler, basende maylar aşır, endam basından gözler, gözler için gözlerim, hamsı durman gözlere, hamsı durman gözlere. Ahmet'im. Bunları çektik mi? Tortu da çektik mi? Aşık deryadır derya. Zeynep gelsin keşişe. Alemde bir ses ile. İki yar birbirinden ayırdı, əbəs eylədi. Çeşi bendin təsirin kərəmə qısas elədi. Hak gözü də qısas alar, ədarəsi bəndə gələcək. Ey, yavaş elə, gədə! Eşkilə mənətdən ona röyüksək. Gör kereme yettiniz, döndün saya bestiniz. Kur'an'ı o da attı, yandırdı aya bestini. Mescidin tercihin kırıp, girdi kil saya bestini. Gülmerse gülen doldu. Asmana dayandı maral, asmana dayandı maral. Demek istedim ben. Siz çarın ağrıfları tahmülə diqqət eləsin. Sözündə bir xilaf varsa göstərsin, ispat eləsin. Qoynundakı büzütləri sərraflar qiymat eləsin. Hər kimin dərdi varsa durub şikayət eləsin. Zülflərinlə dara səkən ədalət divan gözələ. Allah balalarımızı xoşbəxt eləsin. Çək yara. Gedirik artıq. Çox gözəl yerlərdir. Çox gözəl yerlərdir. Doğrudan da sözün əsl mənasında Tovuzun Muncuqlu kəndindəki bu istirahət yeri. Ümumiyyətlə, burada istirahət yerləri çoxdur. Bu istirahət yeri çox gözəldir.
Çok qəşəngdi. Havası təmizdi. Suyun dadından doymadım. Samavar çayının, kəkliotulu çayın dadından doymadım. Baxın, çox gözəldi. Buz kimi. Biz aşağıdan gəldik. Sağ olun dostlar. Allah hər birinizin canınızı sağ eləsin. Gəzməyimiz qutardı və biz evə gedirik. Nə qədər qalxmışıq, hələ alçaqdayıq.